Həm kurslarda iştirak edərək hər hansı peşəyə yiyələnmək, həm də aylıq məvacib əldə etmək mümkündür. Dövlət Məşğulluq Agentliyinin həyata keçirdiyi proqramla işsiz və iş axtaran şəxslərin əmək bazarına daxil olmaq imkanları artırılıb. Belə ki, sənət öyrənmək istəyənlər agentliyə müraciət edib işsiz statusu alaraq kurslara qatıla bilərlər. Həmin kurslardan birinin rəhbəri Vüsalə Günəşovanın sözlərinə görə, təlimlər həftədə 5 dəfə olmaqla 3 saat keçirilir. Kursumuz 2020-ci ildən artıq Dövlət Məşğulluq Agentliyində birgə fəaliyyət göstərir. Bugünə qədər biz interior exterior dizaynın vədiyə tərtibatçısı və eyni zamanda insan resursları mütəxəssisi üzrə peşə təlimlərini veririk. 2023-cü ildən digər 5 peşə təhsilisi təlimlərini də verəcəyik ki, bunlar bizim satış təlimləri, SMM təlimi, daha sonra aşbaz, afisant və eyni zamanda qrafik dizayn peşəsi üzrə də təlimlərə başlayırıq. Vüsalə Günəşova bildirir ki, kursun sonunda imtahandan uğurla keçənlərin əksəriyyəti əmək bazarına cəlb olunur. İnsan resursları mütəxəssisi üzrə 15 nəfər tələbəmizdən 8 nəfərinə yaxını işlə təmin olunub. İnterior və eksterior dizayn tələbələrinin isə 10 nəfərə yaxın tələbədən artıq 8 nəfər işlə təmin olunub. İşə götürən müəssisələr bizə yaş aralığını istəyirlər. İnterior və bədii tərtibatçı qrupumuzda yaş aralığı 20-30 yaş aralığındadır. İnsan resursları mütəxəssisi üzrə qrupumuzda yaş aralığı 20-25 yaş aralığıdır. Digər qruplarda isə dəyişkən olur. Adətən çalışırıq yaş aralığı 20-35 yaşdan yuxarı olmasın. Buna da səbəb işə götürən müəssisələrin bizdən tələbidir. Kurslara qatılanlar da təlimlərin sonunda hər hansı peşəyə sahib olacaqlarına inandıqlarını deyirlər. 29 yaşım var, iş tapmaqda biraz çətinlik çəkdim. Fevral ayında müraciət etmişdim, amma mart ayında işsiz statusu aldım. Oktyabr ayından başlamışıq, hal-hazırda 3 ay tamam olub, 4-cü aya keçmişik. Məşğulluğa müraciət eləməmişəm, mənim işsiz statusum var idi, mən kursa müraciət eləmişəm. Gəldim burada, məndən müsahibə götürdülər, daha sonra isə kursa başladım. İxtisasımı hətta irəlilətmək istəyirəm, yəni memar olmaq istəyirəm. Bu proqramın çox gözəl olduğunu düşünürəm, hələ ki işlə təmin olmağını nəzərə alsaq çox gözəl olur. Dövlət Məşğulluq Agentliyinin şöbə müdiri Elşad Məhərov bildirir ki, kurslar həm agentliyin tabelindəki mərkəzlərdə, həm də özəl tədris müəssisələrində təşkil olunub. Hazırlıqların müddəti 6 aydır və hər tələbəyə minimum aylıq əmək haqqı məbləği qədər, yəni 345 manat təqaüd verilir. Kurslarımızda ictimai yaşayış istiqamətlərindədir, İKT istiqaməti, turizm və sənaye sahələri üzrə peşələrdə aktuallıq hələ də özünü qoruyub. Peşə adına cəlb olunan şəxslər kurs müddəti ərzində məşğul şəxs hesab olunurlar və bu onların əmək kitabçalarında da öz əksini tapır. Təlim tədris proqramları hazırlanan zaman həm peşə və qvalifikasiya standartları nəzərə alınır, həm də işə götürənlərin ixtisaslı kadra dair tələbləri nəzərə alınır. Ona görə kursu bitirdikdən sonra birbaşa müdavimlər artıq işləməyə hazır kadr kimi formalaşmış olurlar. Kursu bitirənlər iş yerlərinə göndərilir və agentlik onların müsahibələrə hazırlanması kimi məsələlərdə də dəstək göstərir. Elşad Məhərov qeyd edir ki, 2022-ci ildə kurslara cəlb edilən 4575 nəfərdən 2827-si məzun olub və həmin şəxslərdən də 1752 nəfəri işlə təmin olunub. İlhamə Kələyeva, Şahin Ağayev, Xəbər Ertəsi.